Hüquq və İnsan Haqları İnstitutunda əlilliyi olan şəxslərin məşğulluğu problemləri mövzusunda dəyirmi masa keçirilib. Tədbirdə institutun kollektivi ilə yanaşı Milli Elmlər Akademiyasının İctimai İlmlər Bölməsinin akademik katibi akademik Nərgiz Axundova, Azərbaycan Respublikası Milli Məclisinin Əmək və Sosial Siyasət Komitəsinin sədri Hadi Rəcəbli, Təhsil Nazirliyinin, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin, o cümlədən müvafiq dövlət və qeyri-hökumət təşkilatlarının nümayəndələri iştirak ediblər. İclası İnstitutun direktoru, hüquq üzrə elmlər doktoru professor Aytən Mustafazadə açaraq bildirib ki, son illərdə ölkəmizdə fiziki imkanları məhdud şəxslərin cəmiyyətə inteqrasiyası və onların sosial məişət problemlərinin həlli, həmçinin inklüziv təhsilləri ilə bağlı məsələlər diqqət mərkəzindədir. Qeyd edib ki, Hüquq və İnsan Haqları İnstitutu da fiziki imkanları məhdud olan şəxslərin hüquqlarının qorunması ilə bağlı məsələləri daim gündəmdə saxlayır, müvafiq elmi tədqiqat işləri və qanunların ekspertizasını aparır və tədbirlər həyata keçirir. 2018-ci ildə müəssisədə fiziki imkanları məhdud olan şəxslərin hüquqları adlı kafedranın açıldığını, o cümlədən əlilliyi olan şəxslərin məşğulluğu problemləri kitabının işıq üzü gördüyünü diqqətə çatdırıb. Bugün əlilliyi olan şəxslərin peşə təhsilinə cəlb olunması və məşğulluq problemlərinin həlli, həmçinin müəssisələrdə onlar üçün infrastrukturun qurulmasının zərurliyini qeyd edib. Sözügedən məsələlərin həllini tapmasında cəmiyyətin hər bir fərdinin yaxından iştirak etməsinin, maarifləndirmə işlərinin aparılmasının önəminə toxunub. Sonra akademik Nərgiz Axundova çıxış edərək bildirib ki, fiziki imkanları məhdud şəxslər cəmiyyətdən təcrid olunmamalı, bütün vətəndaşlıq haqları ilə təmin edilməlidirlər. Həmçinin Hüquq və İnsan Haqları İnstitutunda daima cəmiyyətin problemlərinin elmi əsaslarının işləndiyini və həlli yolları ilə bağlı tədqiqatların aparıldığını vurğulayıb. Sonra çıxış edən Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Hadi Rəcəbli, Azərbaycan dövlətçiliyi tarixində ilk dəfə olaraq minimum əmək haqqının yaşayış minimumuna uyğunlaşdırıldığını, eləcə də şəhid ailələrinə verilən müavinətin artırıldığını söyləyib. Ötən il fiziki imkanları məhdud 2000-ə yaxın şəxsin işlə təmin olunduğunu deyən Natiq, yeni qəbul olunmuş əlilliyi olan şəxslərin hüquqları haqqında və məşğulluq haqqında Azərbaycan Respublikasının qanunlarında bu məsələnin nəzarətdə saxlanıldığını deyib. Daha sonra fiziki imkanları məhdud şəxslərin məşğulluq problemləri, onların sosial hüquqları ilə bağlı məsələlər müzakirə edilib, rəy və təkliflər səsləndirilib. Nərmin Abbaszadə, Ramil Əzizov, Vaqif Abzadə, Elm TV.